Ötən gün Şəkiyə yağan leysan yağış və iri ölçülü dolu çaylarda qısa müddətli güclü sel yaradıb. Yağıntı daha çox Şəkinin Kiş, Şabalıt, Göynük, Şin və Cumakənd ərazisində qeydə alınıb. Nəticədə 25 yaşlı Kişkənd sakini Şamil Əhmədov selə düşərək həyatını itirib. İstəyirdi sudan oxbansın, düşürdü suyun ortasına. Su 5-600 metr o axıdıb, gəldi. Yanına olan yoldaş qaçıb kəndə xəbər verdi. Yığılıb getmişik axtarmağa. Gecə saat 11-də selin içində ağaca ilişən vəziyyətdə tapmış. Selin yağması və dolunun ərazilərə düşməsi fəsadsız ötüşməyib. Belə ki, xeyli ağac qırılıb. Körpülər dağılıb, qaz xətləri, su boruları sıradan çıxıb. Meşə qırıntılarının axıb gəlməsi hesabına bu yollar batıb bu günə düşüldü. Təmiz pis günlər vəziyyət. Daha da çox uzun məsafə yol dağılıb. Bərbat vəziyyətdədir, maşın qırağa, ayaqla getmək mümkün deyil. 16 yaşayış məntəqəsində 37 kilometrdən çox yol dağılıb. 3 metrə qədər yolda isə yarğanlar yaranıb. 13 yaşayış məntəqəsində isə qaz, işıq və su kəsilib. 100-ə qədər fərdi təsərrüfatları, həyəti və kommersiya obyektlərini lil basıb. Vəziyyətlə əlaqədar Respublikanın mərkəzi orqanlarına məlumat verilib. Dağlarına gələn bu daşdır, daş kəsəkdir, sonra bu ağac qırıntıları, müəyyən şeylər, o keçidlər ki var ya çaylarda, o çayların keçidlərinin ağzını qapatdığı üçün məcburən bu su özü üçün başqa yol tapmalı idi, sözsüz kənarlara çıxdı. Son illərdə belə bir leysan olmamışdı. Komissiya tərkibində ora baxmaq lazımdır ki, dövlət səviyyəsində bir işlər görülsün. Yəni, bu bir yerdə deyil, bir neçə yerdə ağır fəsadlar törədib. Ən acınacaqlı vəziyyət Baş Göynük, Baş Şabalıt yolunda və Kişkəndi ərazisində müşahidə olunub. Dolu gəldi biraz, sonra dalınca da yağış oldu. Yəni bu hissələri gördüyünüz əraziləri su bastı. İndi ağır texnikada işləyir, yəni lazım olan tədbirlər görülür. Hadisə ilə bağlı yaradılan komissiya ərazidə araşdırma aparır. Adiyyatı orqanların əməkdaşları, işıq və qaz xətlərinin bərpa olunması, su təchizatının qaydaya salınması üçün işlərə başlayıb.